Salam verirəm dostlar, hər vaxtınız xeyir olsun. Bilirəm, çoxdan da video yoxdur. Qışdır, işləyirik, evdəyik, çölə çıxmırıq, xəstələnmişik. Məktəb başlayandan 5 dəfə xəstələnmişik ayrı-ayrılıqda. İntərə də Məryəm öskürür. Nəysə, ona görə çölə bayraq çıxıb video çəkmirdik. Bu günləri niyə video çəkirəm? Çünki maraqlı bir dənə qonağım var Azərbaycandan. Gəlib Amerikaya, Los Angeles-ə və əlaqə saxladıq. Qonağım gələndən sonra özü sizə danışır, başa salar ki, nə eləmək istəyir, niyə gəlib və kimdir. Mən də çox maraqlı olacaq, adı ki, gözləyin. Kaliforniyada qış ayları ümumi olaraq bu cür keçir. Sarı yarpaqlar biz çox görmürük burada. Darıxırıyorlar isə. Hava da 19 dərəcədir, səhər 8 dərəcəyə düşmüşdü, çox soyuq idi. İndi hava yaxşıdır, qızım. Köçəlim? Sorry. Come on, Maryam. Just do our washroom. You guys can actually... We'll be right back with you, okay? Okay. Xəstələnib yenə Maryam xanım. Hə? Pretend elə mən doktoram. Sənə nə olub? Nə olub sənə? Hə? Doktor əsk eləyir, sən nə olub sənə? Nəfəyim. Oğlum, oğlum! Kaçır ha. Go Levi. Nə olub sənə, ay Məryəm? Kamerayı danışmaq istəmirsən, hə? Uşaqların ikisi xəstədir. Çünki Məryəm. Sən də pis döyüsən. Sən görmək, sən eyni məktəbdə oxuyursun. Aytən də xəstədir, mən də xəstəyəm, bura da xəstədir. Hamımız xəstəyik. Nə istəyəm, Lola. Nə istəyəm? Nə istəyəm, Lola. Lola yox. Lola istəyirsən? Lola. Instead of Lola, hə, Lola sektör, hələ bilmirik, başı o da xəstədir. Make any sense. Hə? Make any sense. Make any sense. Açdır, təbii. Qonağım gəldi, gedirəm qarşılamağa. Bəli, qonağım gəlir. Mən Tural bəylə bir dəfə başda görüşmüşdüm. Ənəm, 8 il bundan qabaq. Bu günləri təsdiqdən, bunlar bu yanları təmizlirlər, səs götürüb hər yeri. Nə dəsiz, nə var, nə yox. Biz indi söhbətimizi qıtardıq. Söhbətgahda baxa bilərsiniz. Tezliklə söhbətgahda, Rəhman, Amerika köçməkdən danışacaq. Biraz qarışıq söhbət oldu elə və hər şeydən biraz... Söhbətgahın məğzi ilə ondan ibarətdir, o söhbətdir. Söhbətdə sən dostundan danışanda həmişə bir fokuslanmırsan axı. Falan gələrizə edəyirsən, o mövzu edəyirsən, bu mövzu edəyirsən, ona görə məncə... Mən çox danışmadım, mən çox danışmadım, 1 saat nə qədər getdi? 1 saat 16 dəqiqə edəmsən. Hələ o qədərində paylaşacaqsınız. Hələ, yəni orada müəyyən pauza verdiyimiz yerləri çıxmaq şərti ilə... İndi oturum, mən sizə bir dənə kofi cəldirəm. Kofini çim dedim, Malibu-ya. Mən sizə aparacaq Malibu-ya. Kafədə geyinmişəm, mən sizə aparacaq. Podcastımız bitdi Turalın bəylə, maraqlı da oldu. Biraz belə qarışıq oldu, hər şeydən danışdıq. Ümid edirəm, baxıb bəyənərsiniz, fikirlərinizi də orada bildirərsiniz. Setup da maraqlı oldu, mən güvənləri də çox həlləşdim bunu cətmək üçün, belə maraqlı olsun. Siz necə, mənim yeni studiyamı bəyənirsiniz yoxsa yox? Köhnə ilə fərqi nədir, düşünüz? Bunu dəyişmişəm, bunu qoymuşam, bura bu oradadır, bunun iki dənə idi, bir dəyiləmişəm. Bu şəkilləri dəyişmişəm, onu oraya vurmuşam, bu stulu dəyişmişəm. Bastan qalxır, düşür. İndi burada miləmildə indi biraz yuxarı qaldırmaq olur. Belə rahat-rahat. Ayaq üstə qalıb işləyirəm. Mən Tural bəyə hədiyə almışdım. Bunu məncə bəyənəcək. Tural bəyə gözlərinizi yumun! Buyurun.
Hoppa. Bir bu, bu da Aytan xanımın hədiyyəsi. Onu da saxlayın. Onu da... DJ Tural. Söhbətkar. Oyda. Bu Aytan xanımın sizə hədiyyəsi. Onu da açın. Məncə bu sizə çox kömək olacaq. Məncə. Mən də bilmirəm indi. Oyda. Hepsi dəli söhbət oxşur ha. Oyda! Sən əjdahasan, qıqaş. Bunun razmerləri indi bir-birinə düşdü. Düşdü? Oyda! Hə, düşdü. Bu həm çarj eləyir. Bunda şeydir var, bunu qoşursan bulutsa, həm çarj eləyir, həm də ki, stop start burdandır. Bir dənə də qolu var burdan. Oyda, süper. Bugün olsa gəyirəm Genesis'in təqdimatına. Mən deyirəm, həm də bunu belə... Dəyişə bilsən, bunu fırlada bilsən. Bu fırlanır. Hə, bu fırlanır. Oyda. Bir dəfə məndə belə bir şey olmuşdu. Deməli, Koreya gedəndə Honda'nın çəkilişiydi, parası idi. Məndə grip belə bir şeyim yadımdan çıxdı. Mən gəlirəm, girəm şeyə, otağa. Görürəm ki, orada mənim üçün belə bir stabilizator qoyurlar ki, bundan sabah çəkərsiniz. Yəni, bunu bilmirdim, Allah. Belə ürəyimiz... Süper. Stabilizator da verə bilərəm, problem yox. Yox. O da varımdır. Bu, inanılmaz dərəcədə bütün kameraları mənim üçün... Həm də çarj edəcək telefonunuzu. Qəşəng. Çox sağ ol. Siz də sağ olun. Süper oldu. Hər iki hədiyə əl ol. Eyni dizaynlar da var. Eyni dizaynlar da var. Oysa üstü bağlı olan kupe. Yaxında onda. Mən istəyir bir söz deyim, Şəkidə belə görsən bura. Canlı daha fərqli görsən. And the 2023 Car of the Year, the G90 Premium Luxury Sedan. Genesis also features the all-electric GTE, the all-electric GT60, the dynamic GT70, the all-electric GT80, offering an even more either a gas or all-electric powertrain and the adventurous GV80. Canlı daha qəşəng görsənir şəkildə. Onunla bir dənə razılaşmaq lazım. Tural bəy ilə gəzirik gələndən. Tural bəy, niyə kəfiz yoxdur? Çünki wow eləcə bir dənə Hyundai standındakı Vision N74-dür. Və salam, belə bir wow eləcə maşın yoxdur. Niyə? Obrusu şirkətlər niyə gəlmiyorlar? Məsələn, kim yoxdur burada? BMW yoxdur, Mercedes yoxdur. Yəni, əsas aparıcı qüvvə. Volkswagen'dən bir dənə Volkswagen özüdür. Volkswagen qrupdan. Məsələn, Lamborghini yoxdur, Ferrari yoxdur. Onların heç biri yoxdur. Əslində, onlar... Lüks maşınlar yoxdur, ancaq... Lüks segmentinə aid olan Japon maşınlarıdır. Lincoln'dir bir də, Eybəcərləşmiş yapanlardır. Yapın Dizayn... Amerikan maşınları. Hə, belə biraz şeydir. Bir pikablar da, iri pikablar da. Ama sözün açığı... Gözlənti... Gözlənti böyük idi, ama... Aşağı oldu, hə? Aşağı oldu, hə, belə də baxırıq. Ona görə Çin bazarı vuracaq bunların hamısı. Allah, mən zəhəndir. Zəhəndiyim rəhə. Zəhəndiyim rəhə. Aha, Toyota. BZ4X. Ha, bu prototipdir. Ha, yeni Toyota Sport Car. Yeni Prius Sport Car'dır da bu. Ha, yeni Prius 4x4. Mırtlaşırlar da bunu. Ha, 4 çəkicidir. Dəyişiblər dizayn. Havaların yenə plakin yüklənə bilən gibi. Ha. Son da dəyişiblər, hə? Məlum başlıyor. Sert plastikdir. Ama en azından dəyişiblər. Prototipdir ama yaxşıdır, düzəldir. Özə rəngini də belə qəşən seçiblər. Həm deyirlər 29 min dollardan başlayacaq. Onsuz da belədir də bunlar. Onsuz da belədir də bunlar. Şovdan çıxmış Ütral bəy burada. Hədiyə alır. Almağa çalışır. Qız bəyədən axtarı tapa bilmir. Nəsə giz olur. Özə mən bu qızın yerində olsaydım o şəkil görən kimi tanıyardım. Bizdə var yoxsa yox. Qız gecə eləyib bizi bəyədən edir. 10 dəqiqədə axtarır. Tapdı. Okay. It's a grey? Yeah, I wanna go check. I do not have the blue vest in the storage. Okay.
blue yoktu, gray vardı. Yeah, but it's similar to this, right? But it's just navy blue, the other one. Yeah. But I got you a color. Maybe you have a dark color, like black, maybe. I do have all black. Yeah. It's like this, but it's all black. All black. Mm-hmm. There's no stripe, right? No, I only have the gray one. Okay. Yeah, I'm bozum. Ama burada var, bu da var, bu da var. Bu kız bayağıdımdan cici edip, gidip daldan getirip bunu neyini... Tural Bey özü taptı mı burada? Çok maralı bir hadise başlıyor. Düz de biz de verdim, düz onun yanında kalmışım böyle. Buradan yolu çıksaydı. Mega grill'a gelmiş bir Tural Bey'le. Yaxşı restoran sayılır bura. Tural Bey de bence beğenecek. Görüyor da. Axırda fişir diyorsun. Lüle verir, bastırma tükür. Qəşən yeməklər verir, o 100%-dir. Deməli, Best Buy-a gəlmişik Tural bəylə. Neçədir bu saat? $739. Bahadır. Sizin saatdan ucuzdur ancaq deyəsən. Mənim saatim ucuzdur. İşbəsində onu zərifəyə qoymuşam. O yaxşıdır. iPhone-lar burada cürbəcür. Qiymətlər də ki. Burada bu SIM kartlar. Bu aylık ödenişti bu operatörlerden alsın. Bu da aşağıdaki kıymetlerdi. Kıymetler operatöre göre değişir. Bir de ki megabaytına göre, gigabaytına göre değişir. Ama mesela, 13 Pro Max yoktu, ancak 13. 13'dü he. Zavodda gidilengime var, ona göre Pro Max'ları bırakabilirler. Tural Bey almak istedi özünden, neyse alınmadı. Ona göre canım ay sattı. Mesela böyle bir şey olsaydı, ben bunu alıp eve vurardım. Böyle... Plakası. Ramka kimi. Ramka kimi. Çok yaşandı ya. Bunlar $479. Bu ne şeydi? $1000. Aylığını yazmıyorlar. Ben montaja 14'lü işlədirəm. Bundan balacası. Bundan mende balacası. De, mende de bak bundandır. M1'dı, 14 Pro'dı. Mende MacBook Pro bu cür ama M1 yok, M2. Şey bu şey bu varsa var. Bu var. Ha. Bu varsa onda o 11 şey gelir ki. Bilmiyorum bakmayın. Touch bar bıraktılar o tezde. Touch bar yığıştırmışlar. Touch bar bundan yığıştırmış. Bunda yok. Ha. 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 Ama 14'te var touch bar. Mende budur. 16 RAM'la. Heç 32 də deyirəm məndə 16'dır. Mən ucuzunu aldım da. Çünki o işimi aşırdırdı bir də. Vallahi mənim də o işimi aşırdı. Mən bunların bunun arasında qalmışdım. İkisinin arasında. Elə məndə də o söhbət var idi. Axırda bunun üzərində də yanı. Çünki bunun M1-dən sən bunun M2-si yaxşıdır. Hə, yaxşıdır. Onsuz da işi indi güclüdür la. Hə, böyük ekran olmağını edirəm ki. Hə. Lazım olsa televizor qoşacağam. Hə, monitor məndə də elə indi monitora qoşuram qəşəng. Lazım onu travel eləyəndə də yüngül bir şey yaparsan da bir də daşımırsan. iPad Pro da oradan o baxımdan yaxşıdır. Sadəcə final, mən final cut-da işləyirəm. Fusion biraz mənim üçün şeydir. Gərək muşkaza da olsun ki rahat işləyim. Amma final cut-da işləyirəm deyə. Rahat o tak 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 adaptasiya eləyiblər. Onu adaptasiya şey. Amma iPad Pro baxımdan yaxşıdır. iPad Pro şeydən Mac-dan çox yüngüldür. Yani siz neyle montaj ediyorsunuz burada ofiste? Ofiste ne diye? Mac'da, Final Cut'ta. Final Cut'ta. Ben uzun müddetti artık, sana diyeyim ki 8 ildeki Mac'tır bende. 8 ildeki Mac'tan istifade ederim. Final Cut, Premiere tarafa bakmıyorum. Premiere'de montaj edilene bile, birer benden uzak geçsin. Premiere de alkanat ya. Premiere seyredim. Hoşum gelmiyor. Yani. O man pasta demiş, yani istifadesi çok rahat ve elverişlidir. Bug'ları çok. Facebook'un yaratıcısı kimdir? Onu deyə bilmirəm. Eşitməm, sağ olun. İstifadə çox keyfiyyətli və əlverişlidir. İndiki dövrün texnikası çox güclü və çox qabaqcıl texnikadır. Bax, bu... Hə, ucuzdur. Bax, bu oydan televizordur Samsung. Neçəli idi bu? Neçə ekranı? Bir 70 ekran, 7-ci seriyə, 4K Smart. $82 da endirimdədir. $547. Aylığı burada bunların kartına götürsün. Ayda $30 verəcəksən. Burada da yazıb ki 10% cashback-dir, 12 aylıq, 24 aylıq da var. Bəzi $1000-dan yuxarı, 1500-dən yuxarı olsun. Da. Bu qiymət yaxşıdır. Əslində almaq olaraq yeni üçün biz də ala bilərik.
447 dollara 65 ekran. Bir de resim bu da 65 değil. Best Buy'ın Sunday ha. LG de var burada 75 ekran. LG 600 dolara. Başta ne etiyordu bu? Bakıda 8.000-9.000 manat. 8.000-9.000 manat. Bu da 1399 dolar. Bu... Özü 8 kadar. Yok bu şeyindi, bu bunun kıymetiydi. Bunun kıymetiydi. 4000... 499 dolar. Hele 1000 dolar da indirim dedim. 1000 dolar indirim dedim. Ha, Bakıda yine biraz... Ama Bakıda... Görüntü 8 kadar. Bu... Ama content yok değil, yine akırda space seviye burada bakacaksınız. Ne dedi? 1080p 720 ne zaman bağlayız? HD oldu bizde şeyler. Ya full HD. Yok yok, HD full HD değil. Full HD. Ha, okay. Gelmiş Beverly Rodeo Drive. Tural Bey, burayı ilk defa görürsünüz diyor sen. Ha, buraya gelmemiş. Buraya gelmemişsiniz. Belki downtown'da. Belki downtown'da. Stefano Ricci, değil mi bu? Stefano Ricci, ben çıkıyorum. Bu yeri saklayayım yoksa... Bu yeri sakladım, Vasi Meryem'i diye de komente yazmış. Kimdi o Vasi Meryem'i? Sen burada yaşadın yani, unutmuşsan. Buraya yeni il abi hava suyu gelip. Ama burada hiç şey yağmur da. Ha? Burada kar yağmıyor. Yok, burada kar yağmıyor. Kar görmüşsün. Ama 2 saat, yok. Ama 2 saat uzaklıkta yağır. Porsche Design, Tural Bey, sizin işte beğenebileceğiniz bir yerdi orada. Richard Mill. Ya bunun tişanı var ama saati ne zaman dağılmak olmuyor. Ancak ha, burada içeri növbeyle zaten girsen, evvelceden yazılırsan. Göstermelisin ki sen bu saati alabilirsen, sübut edemezsin. Sonra alırsan, hele böyle satın. Onca ikinci evlerin kıymeti her şey bak olur da bu. Vestime. Bizim bu Krasotka filminde çekilmiş şeydi bu. Bu bina. Otel burada. Ha, gözlerce filmini çekildi. Ha. Bu da. Aha. Bunun çok geçen, görürsün. Buranın atmosferi görürsün, tabi tamam farklıydı. O danıştığımda gidip minuslar var. Ha. O böyle yerler gelende o minuslar hamı yattan çıkırdı. O göz ve hırda bir şey geldi. Buranı biraz şey gibi görürsen de. Ha. Bura daha çok insan yönümlüdür. Biraz küçə dardı, balaca, hudmani, səki böyüdü. Daha səlgəlidir. Daha təmizdir, hə. Ha, daha ama downtown'da gedəndə çox sürətlə gedirəm o körpün canın yanındakı. Bursa tapılsalar, çadırın içində olur. Əlimdəki sünqü. Aladı. Bizim bu elektrik şeylərdir. Bak, FedEx elektrik. Ha, bu elektrik. Bəli, bəli, elektrik. Elektrik bir yakın. Ha, poçtum maşını. Ha, biz bu tərəfə gedəcək. Ben daha çok bura bakmaya koşuyorum. Yadıma şey. Zövk almalı, ha, hemen anlan. Ha. Ekrandan bakmayayım da. Tiffany bu brand. Burada anca bildiğiniz de o şey yani. Ha, anca odur. Bir de ne şey geldi? Bu işte bu. Normal. O normaldi. Neçi de bir şeyde görmüşsün, Instagram'da uzattı gördüm. Doğrudan. Şekil uzattı, gelmeyin. Oyun çıkardı burada. Esra da. Esra da bir şekilini çekmişti. Street fotoğrafı. Street fotoğrafı. Ha? Ha. Tural Bey, teessüratınız nece oldu bu Beverly hakkında? Ne diye bilirsin? Doğrudan. Ha. Şeyledi, adını hiç almasak da pahalı brandler arasında ama. Relax. Adamdan biraz dopamin hormonu yani. Dünyanın aklı dönüyor. Yaxşı da yaxşı. Her şey yaxşı da. Her yer downtown'la ibarətdir. Her yer downtown'la ibarətdir. Ama o biraz mənim o təhlükəsizlik məsələsinə görə biraz tədirgin edir. Çünkü bilmirsən də yanından keçən adam kimi nəşidir falan. Buranın yaxşı yerləri çoxdur. Ama ben sergiye gelmişəmsə oteli de oradan seçməyim normaldir. Çünkü yaxınımdadır. Yaxınımdadır. Ayağla gəlib 10 dəqiqə çatıram oradan. Ama gezmeye gelsem ha bu taraflarda. Gezmeye gelsiniz, kayıt burada da Royal İsmail'e gelsin. Gelsin. Maşınlar hiç de burada. Burada yakışır. Çekilişe gelmişim. Tanış olan Ahmet abi dedi. Ahmet Atalay. YouTube'da Ahmet Atalay yazıp bakabilirsiniz. Ahmet abi yakışır rejissordu. Ahmet abi. Direktör ha?
Eyvallah. Kendimi tutamıyorum. Aldın mı? Aldım. Aldın mı? Tamam. Bunu kapatalım. Nasıl oldu? İyi. O iyi olur. Ahmet abine şey dedi. LA After Show. Beşincin alınmadı cedmey. Dedin pazar günü dedin. Pazar günü seçilişim var. Yani dedi onda seçilişe gelebilirim. Gelim dedim abi gelebilirsen gel de. Yaxşı da oldu geldi. Ahmet abiyle biz onlar bir 2 yıl olar tanışıq burada. YouTube'da çok meşhur videosu var. Şimdi 3. seriyasında ben de varım. Kömək eləyəcəm bütün o yol kadrları falan da hamısını. Ben seçeceğim. Şimdi ona hazırlık ediyoruz. Şimdi Türkiye'ye gitmeli, geçsin gelsin. Ya da gitmemişten qoy, indi baxacaydı indi. Özü de ismimdir. Bir şey alındı mı Ahmet abi? Ha? Bir şey alındı mı? Var mı bir şeyler? Allah'ım diyor. Ha dostlar bu kadar. Yani Ahmet abini de gördünüz, tanış oldunuz. Ahmet abi yaxşı oğlandı. Sağ olsun proyektine davet edib. Türkçe'de de mənim bir iki adımlarla tanış edib. İşler görürük. Bu yaxınlarda o da səsi çıxacağı paylaşacağım Instagram sayfasında maraqlı lahiyyədə iştirak eləmişəm. O da böyük bir yerdə paylaşılacaq. Adətən məndə hadisələr belə baş verir, amma bilmirəm, paylaşmağa biraz paylaşmıram, utanıram biraz arada. Arada deyirəm ki, yəni paylaşanda kiməsə bəlkə maraqlı olmaz. Özüm bilirəm bəsdir. Bu belə fikirlərlə çox şey paylaşmıram, amma misal üçün deyə bilərəm, Tural bəyin verilişində dedim de, o söhbətgahda. Sən bu son 3 ayda Aston Martin'in əlaqə saxladı. Aston Martin mənim DM yazmışdı, Zoom call elədi, Depro video səhifəsində, mənim iş səhifəmdə. Məndən content istəmişdilər, amma nəsə qiymətdə razılaşa bilmədi, onların sonra qaldı proyekt. Dodge şirkətindən əlaqə saxlamışdı, mənim videomu istifadə eləmək istəyirdilər. Ondan sonra Hyundai Genesis ilə danışıqlar gedir. Ola bilsin onlar üçün qısa videolar çəkəyim. İndi belə deyim də LA-də məsələn 3 dənə videoqraf varsa, biri mənim, bəlkə də birincisi mənim. O belə deyə bilərəm avtomobil sahəsində. Bunu mən özüm də bilmirdim açığı. Biləndə özümə də xoş oldu. İşlədiyim şirkətlər deyir ki, yəni LA'da ən yaxşı videoqraflardan biri sənsən, biz də onunca səninlə işləyirik. Bu həqiqətən mənə belə xoş oldu. Yəni 3 il ərzində 7 ildir buradayım, amma son bu 3 ilə demək olar ki, mən işləyirəm normal, full time işimə fokuslana bilirəm. Yəqin köhnə videoları izləyənlər bunları bilirlər. Depro Video şirkətində 3 ildə açmışam. O şirkəti açandan sonra üzərində işlədim və indiki bu yerə gətirib çıxartmışam. Məncə bu qısa müddətdə az nailiyyətdir. Az nailiyyətdir. Bundan sonra da planlarım var. Bunları da yavaş-yavaş bölüşəcəyəm sizlə. Bəlkə mən bu bölüşdürəm kimlərəsə motivasiya olar, kimlərəsə bir başqa bir ideya gələr. Amma bir şey var da, mən bəzi şeyləri paylaşanda insanlar elə bilir ki, mən hər şeyi bilirəm, amma yox, mən hər şeyi bilmirəm, hər şeyi də bilə bilmərəm. Və bəzən məndən kömək istəyirlər, bəzən məndən bura gəlmək istəyirlər, məsləhət istəyirlər, bəzən şəhəri soruşurlar, hansı şəhəri deyə yazırlar, bəzən deyirlər, ora gələ bizi qarşılar, nə bilim, pul verək sənə, belə şeylər istəyirlər. Yəni, mən də, belə deyim də, onları bilmirəm, o sualların cavabı məndə yoxdur. Və biz ki, bu dövrlərdə kiməsə məsləhət vermək, kiməsə ağıl vermək, kiməsə yol görsəmək, özü bir dənə çətin məsələdir. Yəni, bugün kiminsə həyatında sən əgər nəyisə bir deyib, onunla geçsə, bir şey olsa, sonra özü bir peşman hissələyəcəksən ki, sən niyə dedin ona? Ya da o adam gəlsin, yapışırdı, sən dedin, mən elədim. Onun da bu söhbətlərdən uzaq qalmaq üçün mən sadəcə bu mövzulara girişmirəm və bu mövzulardan kənara qalırım. Yəqin siz də mənim kimi eləyirsiniz, mənlə razılaşarsınız. Yaxın adama bu saat adam nəsə söz deməyə çəkinir ki,
Ha, bildim deyirəm belə bir şey olur. Ancaq öz qərarları bu, əgər dəqiq bilirsənsə, onunla hərəkət edə, onunla ged, özün araşdır. Yəni, Royal kimdir ki, sən Royalın cavabını gözləyəsən ki, Royal sən nəsə yazsın, sən onunla hərəkət edəsən. Yəni, mən kimim? Mən heç ki, mən adı bir dənə burada yaşayan Azərbaycanlardan biri. Özüm üçün bir şəxsiyyətim, amma sənin həyatında rol oynayası bir şey, bir adam da öyrənməsən, sən mənim sözümlə oturub durasan ya da mənim sözümü gözləyəsən nəsə hərəkət eləmək üçün. Bunu eləmir, bunu görəndə mən həqiqətən də pis olurum. Yəni, mənə yaxşı təsir bağışlamır. Ondan sonra agresiv olanlar da olur. Ki, belə, nə olur, açığı heç xoş olmur, amma nəysə, onları da başa düşürəm. Onları da çox yaxşı başa düşürəm, adam istəyir. Danışsın, kim nəsə bir məsləhət alsın, bilmədiyi bəzi puzzle-lar var, onu otuzdursun. Mən də çox istəyərəm, amma alınmır məndə çox vaxtı. Birinə cavab verib, birinə verməmək də olmur. Ya gələ verirsəm, hamısını cavab verirsən, ya da vermirsən, ya heç kimə cavab verməyirsən. Belə bir şey var məndə. Əvvəllər verirdim cavab, tənbəllik eləmirdim, hamısını cavab verirdim. Çünki o qədər vaxtım var idi, yəni çox da busy olmurdum, özür bilirsiniz. 9-6 gedirdim, otururdum, zavgın yanında işləyirdim. Və boş vaxtım olanda gördüm, deyəm kimsə, atıb cavab verdim, ərim verdim yəni. Amma indi belə bir dönəmdəyim ki, yəni özümə 24 saat çatdıra bilmirəm, o qədər vaxtım az olur. Hər saniyə, hər anda nəsə adam eləmək istəyir. Boş olan kimi də istəyirsən ailənlə vaxt keçirdəsən, ya da elə vaxt olur, heç kimlə vaxt keçirmək istəyirsən, özün üçün tək. Otursan otaqda, ya uzanırsan, ya nəsə belə bir şey pişirirsən. Yəni, yəqin başa düşürsün sizlə mənim durumu. Bəziləri başa düşməyib, nastavit edir ruslar demişdir, amma məsləhət görürüm ki, yəni eləməyib. Nəysə uşaqlar, belə, Tural bəyim də söhbətkar verir üçün izləyin, orada mən də olacaqam. Özü mənə vaxtım olmur, videoların hamısına bütöv baxım, amma bacardığımda baxıram, maraqlı mövzular olur, maraqlı qonaqları olur. Sağ olsunlar ki, mənə dəvət elədilər öz verilişlərinə. Ümid edirəm, Bakıda da olanda bir dəfə verilişim qonaq olmaq istəyərəm. Bu yaxınlarda planlaşdırırıq, ola bilsin, hər şey yaxşı olsa, istədiyimiz kimi olsa bəzi problemlər və olay həll eləsək, biz də gələcək. Sizlə də orada görüşərəm yəqin ki, onda bir DM yazandan gələrlər, biz böyüz görüşərik, danışarıq əməlli başda, ətraflı söhbət edəyəmiz sizlə. Oldu, sağ olun dostlar, özünüzə müğayyət olun, növbəti videolarda görüşənə qədər. Hələlik.